Salam, hər vaxtınız xeyir olsun. Bugün 12 iyul 2026-cı ilə 4-cü ixtisas qrupu üzrə biologiya fənnindən imtahana düşən sualların izahını verirəm sizlərə. Deməli, cədvələ əsasən yanlış ifadələri müəyyən edin. Gəlin baxaq. Deməli, hormonun çatışmazlığı zamanı əmələ gələn xəstəlik miksadema. Miksadema qalxına bənzər vəzinin xəstəliyidir. Deməli, X qalxına bənzər vəzidir. Akromegaliya deməli, hipofiz vəzinin hiperfunksiyası zamanı böyüklərdə baş verən xəstəlik. Deməli, Y hipofiz vəzidir. Şəkərli diabet isə insulin hormonunun azlığı səbəbindən yaranan xəstəlikdir. Məədaltı vəzinin hipofunksiyası insulinə görə hipofunksiyası nəticəsində yaranır. Deməli, gəlin baxaq. X vəzini ifraz etdiyi hormonlardan birinin çatışmazlığı uşaqlarda ağıl kəmiyyətinə səbəb olur. Bəli, qalxına bənzər vəzinin hormon çatışmazlığı uşaqlarda kretinizmə səbəb ola bilər. Deməli, bu doğrudur. Bunu götürmürük. Bizdən yanlışları soruşur. Öd Z vəzinin ifraz etdiyi fermentlərin işini fəallaşdırır. Deməli, öd fəallaşdırır məədaltı vəzinin fermentlərin işini. Bəli, bu doğru cavabdır. Deməli, bunu da götürmürük. Z vəzi bioloji saat rolunu oynayan vəzi ilə eyni boşluqda yerləşmir. Bioloji saat rolunu oynayan vəzi epifiz vəzidir və Y vəzi, yəni hipofiz epifizlə eyni boşluqda yerləşir. Səhvdir, yanlışı soruşur, götürürük. X vəzinin sintez etdiyi hormonlardan biri kalsitonindir. Qalxına bənzər vəzinin hormonlarından biri də kalsitonindir. 400-dür, götürmürük. Y vəzinin ifraz etdiyi hormonlardan biri tireoksindir. Tireoksin qalxına bənzər vəzinin hormonudur. Y isə hipofiz vəzidir. Bu da yanlışdır, bunu da götürürük. Burada cavab olacaq 3-5B variantı. İndi gəlin növbəti suala baxaq, ikinci suala. Sxemə əsasən X-in yerinə yazıla bilməz. Deməli, həm mitoz getsin, həm meyoz getsin, həm də mayalanma getsin. Mayalanma gedir deyirsə, deməli, burada söyüdün biz götürəcək dişi çiçəklərin. Söyüdün dişi çiçəkləri də olur, yaşıl çiçəklər. Deməli, bir doğrudur, biri götürə bilərik. Qarğıdalın qıça çiçək qrupu, deməli, dişi çiçəklərdə onu da götürə bilərik. Sonra söyüdün sarımtıl çiçəyi, erkək çiçəklərdə mayalanma getməz. Günəbaxanın yalancı dilci şəkilli çiçəklərinin erkəkciyi və dişiciyi yoxdur ümumiyyətlə. Zəncirtutun dilci şəkilli çiçəklərinin həm erkəkciyi, həm də dişiciyi vardır. Bunu da götürə bilərik. Burada açar məqam mayalanmadır. Mayalanma, deməli, dişiciyi olan çiçəklərdə gedər. Bu üsulla tapmaq olur. Bir, deməli, yazıla bilməz soruşur. Yazıla bilməz deyirsə, deməli, biz 3 və 4-ü götürəcəyik. Bu da eləyir A variantı. Deməli, əslində sualı izah eləyəndə doğru variant kimi 1-i, 2-ni, 5-i mən işarələdim. Səhvlər 3-4 idi və ola bilməz dediyi üçün A variantı biz doğru cavab olaraq götürəcəyik. Keçək növbəti suala. 3. Noxud bitkisinin çiçəklərində çiçək üstündəki struktur elementlərinin sayı cəmi 210-dur. Noxud paxlallara aiddir. K bitişik 5, L 3 plus 2, sonra erkəkcik 9 plus 1, dişici isə 1 ədəddir. Bunları toplayanda biz görürük ki, 10 edir. Bir çiçəkdə 10-dursa, neçə çiçəkdə, daha doğrusu 21 edir, üzrlü sayın, 21 edir. Deməli, neçə çiçəkdə 210 olar, X də bərabərdir 10 çiçək. Burada 10 çiçək var. Və deyir, bu bitkinin hər çiçəyində 8 rüşeym hissəsi var. Deməli, onu vuraram 8-ə, eləyər 80 rüşeym hissəsi var və bu çiçəkdə maksimum sayda toxum əmələ gəlibsə, yəni hər rüşeym hissəsinə bir toxum əmələ gəlir. Deməli, 80 toxumun əmələ gəlməsində də 2 qat mayalanmada hər toxumun əmələ gəlməsində 4 hüceyrə iştirak etdiyi üçün 320 hüceyrə iştirak edir. Burada cavab olacaq Y variantı. Keçək növbəti suala. Böyük ya kiçik B qameti aşağıdakı genotiplərin hansını əmələ gətirdiyi bütün qametlərin 2də 1 hissəsini təşkil edir. Bu əslində genetika ilə bağlı salınan çox rahat sualdır. Deməli, 2də 1 hissəsini təşkil edir deyirsə, biz burada götürəcəyik D variantını. Çünki burada 2 cür qamet əmələ gəlir. Böyük ya kiçik B, bir də kiçik ya kiçik B və 2də 1 hissəsini təşkil etmiş olacaq, tam yarısını. 5-ci sual asan sualdır. Şirin su hidrasının bədəni neçə qatdan ibarətdir? 2 qatdan ibarətdir. Ektoderma qatı və endoderma qatı. Cavab olacaq Y variantı. Keçək növbəti suala, 6-cı sualda görək bizdən nə istəyir. Deməli,
Sxemə əsasən düzgün kəsişmələri müəyyən edin. Heterozis effekti uzaq hibridləşmə zamanı alınan fərqlərdə üzə çıxa bilər. Bəli, bu doğrudur. Heterozis effekti üzə çıxır. 1 doğrudur. Saf xəttlər arası çarpazlaşdırmada üzə çıxa bilər. Bəli, bu da doğrudur. Inbreeding nəticəsində alınan fərqlərdə müşahidə olunur. Bu yanlış fikirdir. Yalnız bitkilərdə müşahidə olunur. Xeyr, heyvanlarda müşahidə oluna bilər. Bu da yanlış fikirdir. Cavab olacaq burada 1, 2, o da eləyir A variantı. Keçək 7-ci suala. Doğru ifadələri müəyyən edin. Deməli, görək burada bizdən nə istəyir? Somatotrop hormonun çatışmaması immun reaksiyalarını zəiflədir. Bəli, bu doğru fikirdir. Hipofiz vəzini somatotrop hormonu çatışmayanda immun reaksiyaları zəifləyir. Adrenalin ürək vurğularının sayını artırır. Adrenalin, bəli, bu da doğru fikirdir. Ürək vurğularının sayını artırır. Histidin amin turşularının çatışmazlığı qanda hemoqlobin miqdarını artırmaz, azaldar. Bu səhv fikirdir. Adrenalin qanda qlukozanın miqdarını azaltmır, artırır. Bu da səhv fikirdir. A vitamini çatışmaması faqosidorun funksiyasını zəiflədir. Bəli, bu 11-ci sinif dərslikdə var. Bu da doğrudur. 1, 2, 5 cavab olur B variantı. Keçək 8-ci suala. Ağciyər alveollarında qazlar mübadiləsi zamanı aşağıdakılardan hansı baş vermir? Burada birbaşa cavabı demək istəyirəm ki, video qısa olsun. Ağciyər kapilyalarındakı qanda karbon qazının miqdarı artmaz. Burada artır yazıb. Deməli, səhv fikir olacaq C variantında artmaz. Oksigenin miqdarı artar. Keçək növbəti sualımıza 9-cu sual. Aşağıdakı proseslərdən hansılar sağlam qadında hamiləliyin 3-cü ayın əvvəlindən başlayaraq baş verir? 3-cü ayın əvvəlindən cift yaranır. Ciftin yaranmasında döl mərhələsi başlayır. Deməli, onda cavab olacaq burada 2, xovların bir hissəsindən ciftin əmələ gəlməsi və döl mərhələsinin başlaması. 2, 5 cavab olacaq D variantı. Keçək növbəti suala, 10-cu suala. Hansı xəstəliklərin törədiciləri 8 növ nukleotiddə malik ola bilər? Deməli, bu canlıda həm hüceyrəsində həm DNT var, həm də RNT var. Ona görə 8 növ nukleotid. Söhbət burada bakteriyalardan gedir. Çünki virusların, yəni ya DNT-si olur viruslar, ya DNT tərkibli olur, ya da RNT tərkibli olur. Onda burada bakterial xəstəlikləri biz götürəcəyik. Deməli, vərəm bakterial xəstəlikdir, vəba bakterial xəstəlikdir, difteriya bakterial xəstəlikdir. 2, 3, 6 cavab olacaq D variantı. Keçək növbəti suala. 11. Deməli, Pavlova görə görmə analizatorunun 3-cü hissəsi böyük yarımkürələrinin hansı payında yerləşir? Analizatorun 3-cü hissəsi mərkəzdir. Görmə analizatoru olduğu üçün 3-cü hissə, yəni ənsə payı. Cavab olacaq D variantı. Növbəti suala baxaq. Uyğunluğu müəyyən edin. Gəlin uyğunluğu müəyyən edək. 1 ilə başlayaq. Plasentası var və su heyvanıdır. Deməli, məməli və su heyvanı olsun. Bura aiddir balina A, bir də aiddir Y, delfin. 2. Plasentası olsun, döş dili də olsun. Təbii ki, bu olacaq yarasa. 3-ə baxaq. Su heyvanıdır və döş dili var. Təbii ki, bura aid olacaq ördək quşlardan. Bir də bura aid olacaq pinqvin. Deməli, birinci B-ni yazaq. B və D. Pinqvin və ördəyi, deməli, döş dili var və su heyvanıdır. Növbəti suala baxaq 13. Sxemə əsasən doğru kəsişmələri müəyyən edin. Öküz salteri. Deməli, öküz salterinin əsas və araq sahibi onurğalı heyvanlardır. Bəli, əsas sahibi insan, araq sahibi qaramalıdır. Bu doğrudur. Geohelmit deyil, biohelmitdir. Əsas və araq sahibləri atmosfer havası ilə tənəffüs edir. Bəli, hər ikisi onurğalı heyvandır. Araq sahibində törətdiyi xəstəlik tenarixoz yox, finnozdur. Tenarixoz əsas sahibdə törətdiyi xəstəlikdir. Cavab burada 1, 3, yəni olacaq 13-də A variantı. Keçək növbəti suala. Deməli, Euler-Venn diaqramına əsasən, burada bir dəqiqə düzəldək bunu. Yendirək aşağı. Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Deməli, lobya ilə buğdanın toxumunu verib. Taycıqlardakı yuvalarda yerləşir. Lobyanın təbii ki, toxumu. Göbəkçiyə malikdir təbii ki, lobyanın toxumu. Ehtiyat qida maddələri ləpə yarpağı vasitəsilə rüşeymə daxil olur. Bu buğdanın toxumudur. Bitkinin əsas gövdəsi rüşeym tumurcuğundan inkişaf edir. Bu ortaq fikirdir. Meyvə yanlı toxum qabına bitişmişdir. Bu buğdanın toxumu üçün xarakterikdir. Deməli, 1-ə 1, 2, 3-ə aid olacaq 4, 2-ə də olacaq 3, 5. Burada cavab olacaq C variantı. 15. Ulotrixdə hansı hüceyrələrin birləşməsinə ziqot əmələ gələr? Bildiyimiz kimi ziqot qamçılı qametlərin birləşməsindən yaranır. Yəni, qamçılarda, qametlərdə sayı olacaq
2 ədəd 2 qamçılı hüceyrələrin, qametlərin birləşməsindən yaranır. Əgər şibəni əmələ gətirən canlılardan biri ən qədim aləmin nümayəndəsi olarsa, yəni bakteriyalar aləminin nümayəndəsi olarsa, bu şibiyə hansı canlıların birgə yaşayışından əmələ gəlmişdir? Deməli, qeyd elədik burada, bakteriyalarla plus göbələklərin birgə yaşayışından əmələ gəlmişdir. Hüceyrələrin quruluşuna görə biri prokariot, digərisi ekariot canlıdır. Bəli, görürük ki, bakteriyalar prokariot, göbələklər ekariotdur. Xlorofili fotosintez edici membran üzərində yerləşən canlı ilə əsasən sporla çoxalan canlı. Bəli, burada bakteriya, siyanobakteriyadan söhbət gedir. Xlorofili fotosintetik membran üzərində yerləşir. 3. Avtotrof yolla qidalanan çox hüceyrəli canlı. Burada çox hüceyrəli göbələkdə o da avtotrof yolla qidalanmır. Plazmidlərə malik canlı ilə xromatofora malik canlının simbiozu. Plazmidlər bakteriyalarda olur, amma göbələklər o zaman digər canlı xromatofora malik olmur. Burada cavab 1-2 A variantı olur. Keçək 17-ci suala. Eyler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Deyərdim ki, ən rahat suallardan biri də bu sualdır burada. Qəbulda. Baxaq. Ölü hüceyrələrdən təşkil olunmuşdur. Gəlin baxaq. Əvvəlcə birinci şəkildə deməli əliyə bənzər boru, floema boruları verilmişdir. İkinci şəkildə isə ksilema boruları verilmişdir. Ölü hüceyrələrdən təşkil olunmuşdur. Təbii ki, bu aiddir ksilemaya. Canlı hüceyrədən təşkil olunmuşdur floema. Ötürücü toxuma qrupudur hər ikisi. Sonra əsasən qeyri-üzvün maddə daşıyır ksilema. Gövdənin qabıq qatında rast gəlinir floema. Floema qatında, qabığın daxili qatında floema boruları olur. Yarpağın damarlarında rast gəlinir hər ikisinə. 1-ə 2, 5, deməli 2-yə 1, 4, 3-ə 3, 6 cavab olur A variantı. Keçək növbəti suala. Deməli 18-ci sual. 18-ci sualda nə deyir? Gəlin baxaq. Uyğunluğu müəyyən edin. Deməli, interfaza, profaza, anafaza. Hüceyrənin orqanoidlərinin sayı artır. Təbii ki, bu olacaq interfaza, orqanoidlərin ikiləşməsi hesabına. Bölünmə vətənləri yaranmağa başlayır. Bu profazanın xüsusiyyətidir. DNT ikiləşir. Bu interfazanın xüsusiyyətidir. Xromosomların sayı 2 dəfə artır. Bu anafazanın xüsusiyyətidir. DNT spiralları, DNT sapları daha doğrusu spirallaşır. Bu da aiddir profazaya. Y. Deməli, 1-ə A, C, 2-yə B, Y, 3-ə D. Cavab burada olacaq B variantı. Keçən növbəti sualımıza. Cədvələ əsasən sağlam qadında mayalanmada bilavasitə iştirak edən qametlər X, Y cinsi xromosom sayı. Aha, gəlin baxaq. Somatik hüceyrəsinin bir nüvəsində 23 xromosom müxtəlifliyi bu olur qadın hüceyrələrində. Qadın orqanizmin hüceyrələrində. Deməli, burada uşaqlardan biri qızdır. Somatik hüceyrəsinin bir nüvəsində 24 xromosom da olur oğlanlarda. Uşaqlardan ikisi də oğlandır. Deməli, bir qız, 2 oğlan və 3 də cift var. Deməli, hərəsinin ayrı-ayrı cifti var. Deməli, bunlar müxtəlif yumurta ikizidir. Qızın yaranmasında, deməli, mayalanmada iştirak edən qametlər, deməli, X yumurta hüceyrə, X spermatozoid. Oğlanların yaranmasında isə X yumurta hüceyrə, Y spermatozoid. Deməli, X-lər olacaq 4, Y-lər olacaq, deməli, burada neçə? 2. Burada cavab olacaq D variantı. Keçən növbəti suala. Amoniyakı nitrit dursuna qədər oksidləşdirən bakteriyalar hansıdır? Bu xemosintez prosesində olur. Təbii ki, bu rahat sual idi. Nitrifikasiya bakteriyalarıdır. İnsan skeleti baş, gövdə və ətrafların skeletinə bölünür və nümunələri istəyir bizə. Deməli, başın skeletinə, kəllənin skeletinə gicgahı, gövdənin skeletinə fəqərə, ətrafların skeletinə inciyi nümunə götürmək olardı. Keçək 22-ci suala. Cədvələ əsasən doğru fikri müəyyənləşdirin. Vəbanın törədiciləri bakteriyalardır. Deməli, buraya yazıram bakteriyalar. Keçiriciləri isə heyvanlar aləminin nümayəndəsidir. Milçəklər keçirə bilər. Leishmaniozun törədiciləri leishmaniyadır. Heyvanlar aləminin nümayəndəsidir. Keçiriciləri mığımğalardır. O da heyvanlar aləminin nümayəndəsidir. Malariyanın törədiciləri malariya parazitidir. Heyvanlar aləminin nümayəndəsidir. Keçiricilər də anafelis cinsindən olan ağcaqanaddır. O da heyvanlar aləminin nümayəndəsidir. İndi birbaşa burada düzgün fikrə baxın. Burada B variantı doğrudur. Nəyə görə? X və Y eyni aləmə aid ola bilməz deyir. Halbuki biz gördük ki, cədvələ əsasən doğru fikri müəyyən edin. X və Y eyni aləmə aid ola bilməz. Yox, deməli, bəli, doğrudur. Burada görürük ki, biz burada nə düşündüm? X bakteriyadır, heyvandır, Y də heyvandır da, eyni aləmə aid olan cavab B variantıdır. Əvvəlcədən bunlara baxmışam suallara. 23-cü suala baxaq. Deməli, şəkildə göstərilən balıq üçün hansı ifadələr doğrudur?
Gəlin baxaq. Qəlsəmə qapaqları olmur. Bu xanı balığın təbii ki, sümükçü balıqların qəlsəmə qapaqları olur. Səhv fikirdir. Qarın arteriyasından arterial yox, venöz qan axır. Cüt üzgəcləri ilə tək üzgəclərin sayı hər biri 4-dür, bərabərdir. Onurğa sütunu 4 yox, 2 şöbədən ibarətdir. Gövdə və quyruq. Ürək boşluğunda yalnız venöz qan olur. Doğrudur. Gövdə fəqirələrinə qabırğalar birləşir. Doğrudur. Burada cavab olacaq 3, 5 və 6. Keçək 24-cü suala. Verilən canlılar üçün ortaq xüsusiyyətləri müəyyən edin. İfrazat sisteminin həzm sistemi ilə əlaqəli olması bu Malpighi borusunun olması deməkdir. Yalnız kəpənəkdə var. Mürəkkəb gözlərin olması hər ikisində var. Düzünə inkişaf xərçəngə aiddir. Ürəkdən arteriya damarlarının çıxması, arteriya damarının çıxması, bəli, hər ikisində ürəkdən qanı arteriya damarları çıxardır, ancaq ürəyə gələn damar yoxdur. Qanın oksigen daşıması yalnız xərçəngə xas xüsusiyyətdir. Boğumlu ətraflarının olması, bəli, bu doğrudur. Hər ikisinə aid xüsusiyyətdir. 2, 4 və 6. Keçək 25-ci suala. Eyler-Venn diaqramında doğru göstərilən bəndləri müəyyən edin. Podaqa və ateroskleroz. Bunu gözləyirdik. Şəxsən mən gözləyirdim bununla bağlı, bu xəstəliklərlə bağlı sual düşəcəyini. Deməli, gəlin baxaq. 1. Qanda sidik turşusunun miqdarı artır. Podaqradadır. Bu doğru fikir. Doğrudur. Doğrudur. Belə deyək də, gəlin bunu elə burada işarə edək. Bu doğrudur. Sonra, damarların içərisi yağa bənzər maddələrlə örtülüdür. Aterosklerozun xüsusiyyətidir. Burada podaqra yazıb, səhvdir. Əl və ayaq oynaqlarında iltihablaşma gedir. Bu podaqranın xüsusiyyətidir. Doğrudur, götürürəm. Bir də dayaq hərəkət aparatının xəstəliyidir. Bu podaqraya aid olmalıdır. Ancaq onu ateroskleroza yazıb. Xolesterin miqdarının artması nəticəsində yarana bilər. Ateroskleroz düzdür bu. İlk təsvirini deməli Stenham vermişdir. Stenham deməli bu ortaq xüsusiyyət sayıla bilməz. Deməli nəyə görə? Çünki bu podaqranın təsvirini vermişdir. Bu da səhv fikirdir. Deməli, burada cavab olur 1, 3 və 5. 25-ci sualı da izah elədiksə, keçək 26-cı suala. 26-cı sualda DNT molekulunun bir hissəsində, gəlin baxaq, ümumi hidrogen rabitəsi verib, adenini verib. Deməli, adenin nukleotidlərinin sayı neçə ədəddir burada? 2000 adenin var. Avtomatik deməli sayı bərabərdir timinə. Deməli 2000-də timin var. Onlar arasında 2 qat hidrogen rabitəsi olur. Deməli 2000 aden ilə 2000 timin arasında 2 qat hidrogen rabitələrin sayı 2000-dir. X 2000-dir. Və onlar arasında cəmi hidrogen rabitələrin sayı isə 2000 vur 2 4000-dir. Deməli ümumi 10000 hidrogen rabitəsindən 4000-i biz çıxırıq, qalır 6000. 6000 hidrogen rabitəsi isə guanin və sitozin arasında yerləşir. Deməli 6000-i 3-ə bölərək sitozin və guanin arasındakı hidrogen rabitələrini tapmaq olar. Deməli sitozinin də sayı 2000-dir, guanin də sayı 2000-dir. Və 2000 guanin və sitozin arasındakı 3 qat hidrogen rabitəsinin sayı da olacaq 2000. Bunların cəmini soruşursa bizə cavab olacaq burada 4000. Keçdik növbəti suala. 27-ci sualda uyğunluğu müəyyən edin. Eralar verib, gəlin müəyyənləşdirək. Deməli, çılpaq toxumlar meydana çıxır. Çılpaq toxumlar paleozoy erasında meydana çıxır. A gedir 1-ə. Uçan onurğalar yaranır. Mezozoyda B gedir 2-yə. Toxumlu qıcılar yox olur. C gedəcək, o da mezozoyda baş verir. Triasda. Diropiteklər meydana çıxır kaynozoyda. Stegosefalar meydana çıxır paleozoyda. Sonra situasiya suallarına gəlin baxaq. Situasiyada əslində 28-ci sualın cavabını deyəcəm, amma 29 və 30-cu sualı hələ tam olaraq, yəni o cavab kartında işarə olunub. Yəni ona görə də orada dəqiq bilmədiyim üçün bizdən nə soruşub, hərə bir söz deyir, ona görə onu izahını verməyəcəm. Orlov-Löhrəm Atkinsinin alınmasında metodiki seçmənin hansı formasından istifadə olunmuşdur? Təbii ki, metodiki seçmənin deməli birinci sualın cavabı olacaq fərdi. Heyvanlara ən çox tətbiq olunur, yəni fərdi seçmə. 2. Bu canlıların filogenetik sıralarını ilk dəfə hansı alim vermişdir? Təbii ki, Kavolevski. 3-cü, burada bizdən soruşur. Deməli, rudiment barmaqları 2 və 4-cü barmaqlar rudimentdir. Deməli, bu oldu bizim bugünkü imtahan sualının izahı. Diqqətiniz üçün təşəkkür ederim.